Əlilliyi olan şəxslərin sosial müdafiəsinə və inteqrasiyasına dəstək İctimai Birliyi Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının dəstəyi ilə həyata keçirdiyi əlilliyi olan gənclərin İKT bacarıqlarının artırılması məqsədi ilə təlimin təşkili layihəsinin yekun tədbirini keçirib. Layihə rəhbəri Səbinə Kərimova açılış nitqi ilə çıxış edərək tədbirin keçirilməsində məqsədin əlilliyi olan bacarıqlı şəxslər barədə məlumatların toplanılması, onların əl işlərindən ibarət bazanın yaradılması olduğunu bildirib. Qeyd edilib ki, digər tərəfdən məqsəd onların sayt üzərində işləmə mexanizminin öyrədilməsidir ki, bu sahədə daha aktiv fəaliyyətlə məşğul olmasına kömək edəcək. Layihə müddətində Sumqayıt şəhərindən 15 nəfər sağlamlıq imkanları məhdud gənc və Bakı şəhərində keçirilən təlimlər 15 nəfər eşitmə məhdudiyyəti gənclər iştirak edib. Onlara şuranın dəstəyi ilə yeni yaradılmış sosial media az saytı üzərində işləmə mexanizmi öyrədilib və bacarıqlı gənclərin əl işlərindən ibarət güşə yaradılıb. Sosial media.az saytının təqdimat mərasimidir və əlilliyi olan gənclərin əl işlərindən ibarət sərgi təşkil olunur. Məhz bu, bizim saytın özəlliyi ondadır ki, bu saytda yalnız əlilliyi olan şəxslər işləyir və onların əl işləri bugün də burada nümayiş olunacaq. Layihə müddətində Sumqayıt şəhərindən 15 nəfər sağlamlıq imkanları məhdud, Bakı şəhərindən isə 15 nəfər eşitmə məhdudiyyətli gənc bu layihəyə qoşulmuşdur. Onlar demək sosial şuranın dəstəyi ilə yeni yaradılmış sosial media az saytı saytında işləmə mexanizmini öyrənmişdir. Çıxış edənlər saytın özəlliyindən danışıblar və bildiriblər ki, burada yalnız əlilliyi olan gənclər işləyir. Saytda onların hər biri öz seçdikləri kateqoriya üzrə xəbərlərlə yanaşı, eyni zamanda öz əl işlərini də yerləşdirirlər. Bu saytın yaradılması, gələcəkdə bacarıqlı əlillərin yaradıcılıq işlərini ölkə sərhədlərindən kənarda təbliğ etməyə, məhdudiyyətli olan gənclərin sosial rifahının yaxşılaşdırılmasına öz töhfəsini verəcək. Avqustun 28-də Beynəlxalq Mətbuat Mərkəzində ermənilərin azərbaycanlılara qarşı törətdikləri soyqırımı ilə bağlı hazırlanmış 1918-ci il hadisələri unudulmayan tarix sənədli filminin təqdimatı olub. Film Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə yardımı, Sosial Rifah və Təhqiqatlar İctimai Birliyinin Azərbaycan tarixi həqiqətlərinin dünyaya çatdırılmasını innovativ vasitələrin tətbiqi layihəsi çərçivəsində hazırlanıb. Filmin ssenari müəllifi İctimai Birliyin rəhbəri Əkrəm bəy Dəmirli, məsləhətçi Nizami Abbas, rejissoru Mübariz Nağıyev, ingilis dilinə tərcümə edəni İzzət Hacıyevdir. Əvvəlcə film təqdim edilib. Filmdə ermənilərin azərbaycanlılara qarşı planlaşdırdığı çirkin niyyətləri nümayiş olunub. 1918-ci ildə yaxşı silahlanmış erməni dəstələri Azərbaycan kəndlərinə basqınlar edir, dinc insanları öldürür, tarixi abidələrimizi dağıdırdılar. Onların Qubada yerli əhaliyə qarşı törətdikləri soyqırımı xüsusilə vurğulanıb. Filmdə canlı şahidlərdən Quba sakinləri 114 yaşlı Səadət Əhmədovanın, yaşı 100-ü ötmüş Sədrəddin Abdullayevin, Şamaxı sakini 108 yaşlı Rıza Malımovun video görüntüləri təqdim olunub. Təqdimatdan sonra Əkrəm bəy Dəmirli çıxışında qeyd edib ki, filmdə tarixi hadisələr ermənilərin regionumuza köçürülməsi, Cənubi Qafqaz əhalisinin etnik tərkibinin dəyişdirilməsi planı və bununla əlaqəli digər məqamlar xronoloji ardıcıllıqla sosiali mənbələrə istinad etməklə təsvir olunub. Sosial Rifah və Tədqiqatlar İctimai Birliyi Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının vəsaiti hesabına həyata keçirdiyi layihə çərçivəsində bu il çox önəmli bir sənədli filmin ingilis dilində tərcüməsini həyata keçiribdir. Həmin film 1918-ci il hadisələrindən bəhs edir. 1918-ci il hadisələrini biz 10 ildən artıq müddətə tədqiq etmişik, 2 kitab çap elətdirmişik Azərbaycan və ingilis dillərində. Bu il isə həmin film ingilis dilində hazırlanmışdır. Filmin xarici auditoriyaya çatdırılması üçün ilk öncə Azərbaycan Xarici İşlər Nazirinə bu disklər təqdim olunacaq. Azərbaycanın dünyada çox güclü diaspora təşkilatları var. Həmin diaspora təşkilatlarına bu deməli disklər paylanacaq və çalışacaq ki, onlar vasitəsilə bu filmin dünyada təbliğatını həyata keçirək. Bunun əlavə biz çalışacaq ki, həmin filmin xaricdə təqdimatını keçirə bilər. Sonda tədbir iştirakçıları filmlə bağlı fikirlərini bölüşüblər.
Belə filmlərin tariximizin işıqlandırılmasında və gənc nəslə çatdırılmasında mühüm əhəmiyyət kəsb etdiyi bildirilib. Qeyd edilib ki, bu istiqamətdə son zamanlar böyük işlər görülür. Vurğulanıb ki, ekran əsərində hadisələrin bir-biri ilə bağlılığı çox peşəkar səviyyədə qurulub. Filmin YouTube-da yerləşdirilməsi təklif olunub. Ədliyyə Nazirliyinin Ümumdünya Səhiyyə Təşkilatı ilə Əməkdaşlıq Mərkəzində Sağlamlığa Xidmət İctimai Birliyinin təşəbbüsü və Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə ilkin səhiyyə xidməti sayəsində çalışan tibb işçilərinin və ümumi əhalinin icbari tibbi sığorta mexanizmi barədə məlumatlılığın artırılması layihəsi çərçivəsində maarifləndirmə tədbiri keçirilib. Tədbirin məqsədi pensiyar müəssisə daxilində çalışan tibb işçilərini icbari tibbi sığorta sistemi barədə məlumatlandırmaq və bununla eyni zamanda azadlığa buraxılmağa hazırlaşan məhkumları da bilavəsdə maarifləndirməyə nail olmaq olub. Layihə rəhbəri Pərvanə Vəliyeva icbari tibbi sığorta haqqında əhatəli təqdimatla çıxış edib. Tədbir iştirakçılarının sualları ekspertlər tərəfindən cavablandırılıb və hər kəsə, o cümlədən müəssisəyə maarifləndirici bukletlər təqdim olunub. Sonda layihə çərçivəsində hazırlanmış maarifləndirici sosial video çarx animasiya nümayiş olunub. Ədliyyə Nazirliyinin Ümumdünya Səhiyyə Təşkilatı ilə Əməkdaşlıq Təlim Mərkəzində icbari tibbi sığorta ilə bağlı məlumatlandırma tədbiri keçirildi. Tədbir iştirakçıları əsasən penitensiar xidmətin tibb kollektivi, orta və tibb işçiləri idi. Onların sualları cavablandırıldı, təqdimatla çıxış etdik və bir sıra qurumlarla bağlı mövcud vəziyyət, o cümlədən bu sistemin ölkədə necə işləməsi ilə bağlı vəziyyət müzakirə olundu və suallar verildi. İcbari tibbi sığorta üzrə ekspert tədbirdə iştirak edirdi və tədbir iştirakçılarının sualları cavablandırıldı. Müzik